Bismillahirrahmanirrahim. Bildiğimiz kimi bugün Erbeğin günlerini yaşayırız. Ayın 6'sı İmam Hüseyin Aleyhisselam'ın 40 mərasimidir. Erbeğin nədir? Erbeğin İmam Hüseyin Aleyhisselam'ın 40 mərasimidir. Erbeğin dünyada en sivil ve en geniş hərəkətdir. Ve burada sülh, məhəbbət, insanlığa xidmət var. İmam Hüseyin Aleyhisselam'ın 40'ını dünyanın her yerinden gelerek qeyd edirlər, Nəcəf şəhərindən Kərbəlaya doğru hərəkət edirlər, yol boyu insanlara ehsanlar, müxtəlif qəda, yataq təklif edərək öz yataqlarını insanların xidmətinə qoyurlar, yemək, su, şirniyyat qulluğunda olurlar, tibbi, hər tərəfli bu hərəkətin özündə sülhün, ədalətin, insanlara xidmətin tam özü yatır, bu elə əsr Əhl-i Beyt məktəbinin ruhudur, özüdür və dünyayı da xilas eləsə bu məktəbin ruhu xilas eləyəcək, bu məktəbdə olan o məhəbbət insanlığa xidmət, insanlığa sevgi xidmət eləyəcək. Çox şükür Allaha, hər il olduğu kimi bu ildə Gürcüstandan təqribən 500 nəfər keçmiş illərə nisbətən daha çox bu il qatıldı və burada da Gürcüstanlıların xeymələri var, xeymə çadırları var. Gürcüstan müsəlmanlara Əhl-i Beyt sirələr var olsun, öz xeyriyələrinlə varlarına yoxlan əsirgəməz İmam Hüseynin xidmətində, qulluğunda həm Gürcüstanda, həm də burada olaraq insanlara xidmət edərək ehsanlar verirlər. Çox şükür Allaha, bizlərin də xalqımız olaraq burada bir damcı olsa payı var. Allah bu ziyarəti bütün millətlərdən, bizlərdən qəbul eləsin, olmayanlara da nəsib eləsin. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.